Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. İyun ayının 25-nə gözlənilən hava şəraiti açıqlandı. Bakı və ətraf şoran yarımadasında İyunun 25-də gözlənilən hava şəraitinin yağmursuz olacağı gözlənir. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, ara bir güclənən şimal qərb küləyi əsəcək. Havanın temperaturu gecə 22-25 dərəcəcə istidir. Gündüz 29-32 dərəcəcə istidir. Axıra gecə 23-25 dərəcəcə istidir. Gündüz 29-31 dərəcə istiləcək. Qərbi şimal çəmərliklərində ara bir güclənən şimal qulfu yaşılacaq. Dəniz suyunun temperaturu şimal çəmərliklərində Sumqayıt Novxanı, Pirşahar, Nar dan birgə səbubada 24-25 dərəcəcə istidir. Cənub çəmərliklərində Türkan, Hövsan sahil şıqda 25-26 dərəcə istiləcək. Dimit meteoroloji proqnozuna görə, Gərcin yarımadasında xəzri küləyinin ara bir güclənəcəyi gözlənilir ki, bu da meteo-astro insanlar üçün müsbət amildir. İyunun 25-dən 27-ci -si gün düzə də Bakı və Gərcin yarımadasında şimal qərb küləyinin güclənəcəyi gözlənilir. İyunun 25-də Azərbaycanın rayonlarında havanın əsasən yağmursuz olacağı, lakin gecəvə səhər bəzi yerlərdə şimşək çaqacağı, ara bir yağış yağacağı gözlənilir. Qərb küləyi ayrı-ayrı yerlərdə güclənəcək. Avanın temperaturu gecə 20-25 dərəcəcisidir, gündüz 33-38 dərəcəsidir. Dağlarda gecə 12-17 dərəcəcisidir, gündüz 20-25 dərəcə istiləcək. Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik.